Gecə saatlarında bir saylı poçt məntəqəsindən dəmir seyfi uğurlamaq istəyən şəxslər yaxalanaraq polis şöbəsinə gətirilib. Gecə saatlarında rayon ərazisində xidmət aparan rayon polis şöbəsinin post patrul xidmətinin əməkdaşlarının diqqətini çəkən VAZ-2107 markalı avtomobilə baxış keçirilib. Baxış zamanı avtomobilin yük yerində qoyulan dəmir seyfin oğurluq olduğu müəyyənləşib. Məlum olub ki, həmin seyf Biləsuvar poçt filialının bir saylı poçt məntəqəsinə məxsusdur. Sürücü rayonun Zəhmətabad kənd sakini Aqil Bünyadov və sərnişini Səməd Vurğun küçəsində yaşayan Sərvət Sarıvəlli saxlanılaraq polis şöbəsinə gətirilib. Araşdırma zamanı aydın olub ki, oğrular poçt məntəqəsinin dəmir barmaqlıqlarını qıraraq içəri daxil olublar. Poçtdan içərisində sənədlər və zərflər olan bir ədəd seyf, bir ədəd printer, bir ədəd dekoder oğurlanıb. Hadisəni törətmiş Biləsuvar şəhər sakini Sərvərli Sərvər Mübariz oğlu maddi sübutla birlikdə yaxalanaraq rayon polis şöbəsinə gətirilmişdir. Faktla bağlı araşdırma aparılır. Hürəliyeva, Təyyar Nəsirli, Vüqar Qalibovlu, Spoys, Biləsuvar.